Prezident İlham Əliyevin dekabrın 25-də Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının Zəngilan, Füzuli və Xocavəndin azad edilməsinə görə təltif edilməsi barədə xəbər vermişdik. İqaz xəbər verir ki, təltif edilənlər arasında şəhid, kiçik gizir Xudayar Yusifzadə də var. O, ölümündən sonra Zəngilanın azad olunmasına görə medalına layiq görülüb. Oxuduğu Vətən Yaxşıdır mahnısı ilə dastana dönən Xudayar dekabrın 15-də Azərbaycan bayrağı ordeninə layiq görülmüşdü. Qeyd edək ki, 22 yaşlı Xudayar Yusifzadə oktyabrın 23-də Zəngilanın Ağbənd qəsəbəsi uğrunda ağır yaralanaraq şəhidlik zirvəsinə ucalıb. Allah rəhmət eləsin.